Türkiye'de baş vermiş zelzelede helak olan Azerbaycanlı tələbə Gündüz Nəzərzadənin başdaşı müzakirələrə səbəb olub. Gündüz Nəzərzadənin məzarı üzərində onun şəhid olduğu qeyd edilib. Bu, sosial şəbəkə istifadəçiləri arasında tənqidlə qarşılanıb. Bildirilib ki, dağıntılar altında qalaraq dünyasını dəyişən biri şəhid statusunu daşıya bilməz. Qeyd edək ki, Malatya şəhərindəki İnönü Universitetində təhsil alan Azerbaycanlı tələbələrin meyitləri uzun müddətli axtarışdan sonra fevralın 14-ü tarixində tapılıb.